Salam değerli şagirdler. Bildiğimiz gibi bugün 13 aprel buraxılış imtahanı verdik. İmtahan hakkında fikirlərimizi deyəcəyik, fikirlərimizin imtahan hakkında danışacağıq, imtahanı müzakirə edəcəyik hal-hazırda. Sizcə uşaqlar imtahan necə oldu, necə yazdınız? Əsas məsələ oldu. Riyaziyyatdan sualların səviyyəsi sizə görə necə idi? Mən də öz fikirlərimi deyəcəm, keçənki suallarla müqayisə edəcəm. Birincisi, rəy bölməsində fikirlərinizi yazın. Görək necə yazmışsınız? Həmçinin Azərbaycan dili və ingilis dilində necə düşünmüşdür? Sualların ümumi səviyyəsi necədir? Bu haqda fikirlərinizi yazın. Neçə bal gözləyirdiniz? Neçə ballıq yazmışsınız təxmini? Bu haqda fikirlərinizi yazın rəy bölməsində. Cavab verəcəm, fikir bildirəcəm. Uşaqlar, mikrofon götürmək yadımdan çıxır. Səsim echo verə bilər bu yerdə. Qapım yox, mən seç. Uşaqlar, qapı reklamı deyil. Bura təzə yerimizdir. Nəriman orada dərs olacaq növbətindən tədris edəcəyik. Bura hal-hazırda tam çəkmirik, çünki təmirdədir. Təmir bitəndən sonra ətraflı çəkib göstərəcəyimiz. Deməli, uşaqlar 13 aprel buraxılış imtahanı, keçənki imtahanla müqayisəsində bir neçə sualın ki var ki, keçən məsələn imtahanda çətin düşmüşdür. Bu il asan düşmüşdür. Məsələn, keçənki ən çətin suallardan biri funksiya sualı idi və ehtimal sualı idi. Çox çətin idi. Bu il funksiya sualı çox sadə düşür. Həmçinin ehtimal sualı çox sadə idi. Bundan sonraki 20 aprel və 27 apreldə də düşünürəm ki, aşağı yuxarı eyni səviyyədə olacaq. Yəni çox şagird mesajlardır soruşur ki, müəllim 20 aprel necə olacaq, 27 aprel necə olacaq. Uşaqlar, demək olar ki, eyni səviyyədə olacaq. 20 aprel, 27 aprel heç kəs deyə bilməz ki, 20 aprel, 27 aprel daha çətin olacaq. Uşaqlar, təbii ki, sualların səviyyəsində fərq olacaq. Məsələn, bu imtahanda funksiya çətin idi, daha doğrusu asan idi. Amma 20 apreldə çətin düşə bilər. Və yaxud da burada təniş qurmağı məsələləri çətin idi. Növbəti imtahanda heç onunla bağlı sual düşməyə bilər. Çox sadə bir adımlıq kəsir məsələsi sual düşə bilər. Yəni, inşallah bu standart deyil. Maddəsinə deyə bilmərik. Mənə görə ümumi olaraq 25 sualın, yəni normal hazırlaşan şagird təbii ki 25 yaza bilərdir. Problemli sual yox idi, anormal sual yox idi, suallar hamısı normal idi. Təbii ki, orada 20 sualımız çox rahat sual idi. İlk 20 sual çox asan idi. Sondakı 5 sual, ətraflı izah telefondan tapşırıqdakı suallar biraz nisbətən qəlizli idi. Normal hazırlaşan, yaxşı çalışan, əziyyət çəkən şagirdlər əminəm ki, onu da yazacaqlar. Həm şagirdlərindən də kifayət qədər yüksək nəticə göstərənlər var. Təbii ki, zəif yazanlar da var, zəif çalışanlar da var idi. Bunlar da zəif nəticə göstərirlər. Burada hər şey özümüzdən asılıdır. 20 aprel və 27 apreldə imtahan verən şagirdlər üçün əsas verirəm. Təbii ki, sınavlarımız davam edəcək. Gördüyünüz kimi biz hər gün, demək olar bir ayda hər gün sınav paylaşırıq. 20-30 dənə sınav paylaşmışıq izahlarla bir yerdə. Həmin sınavlarda Telegram kanalımızda, sonra WhatsApp qruplarımızda hamısı ödənişsizdir var, orada paylaşmışıq. Linklər rəy bölməsində linklər olacaq, keçdirib qoşula bilərsiniz. Bu 20 aprel və 27 apreldə imtahan verilən şagirdlər üçün faydalı olacaq. Sınavlarımız davam edəcək, sınavlar paylaşılacaq, sonra izahlar paylaşılacaq. Siz qoşulun, sınavları işləyin, həmçinin Telegram kanalında qoşularaq əvvəlki sınavlarla işləyə bilərsiniz. Bu videonu yeni izləyənlər üçün deyirəm. Təbii ki, daim izləyən şagirdlər bütün sınavları işləyirlər. Bütün sınavlarımızı işləyən şagirdlər də gördülər ki, sınavlarımızdan neçə sual imtahana düşdü. Təxmini 11-12 sual, hansı ki paylaşmışam, onu baxarsınız. İmtahana düşür. Yəni bizim sınavlarımızda. Rəqəmlər fərqli idi, tip olaraq eyni. Demək olar ki, uşaqlar eyni suallardır, sadəcə rəqəmlər deyir. Hamısı düşür imtahana. Yəni, məsləhət görərəm ki, bunlar hamısı uşaqlar ödənişsizdir. Paylaşmış hamısını, yəni hər kəs görür, siz də istifadə edə bilərsiniz. Davamlı olacaq, vardı gələcək. İmtahanla bağlı fikirlərinizi yenə də deyirəm, rəy bölməsində qeyd edeyim. Ümumi olaraq düşünürəm ki, son fikrim də deyim imtahanla bağlı. İmtahan yaxşı idi, yaxşı təşkil olunmuşdu, sualların səviyyəsi 9 sinifə uyğun idi. Hətta bəzi suallar çox sadə suallar idi. Təlim qurmaqla məsələ həllərindəki çalışmalar isə 11-lərə düşənlərdən məsələ çətin idi. 11-lərə düşən təlim qurma məsələləri çox asan idi, amma 9-lara düşən nisbətən çətin idi. Ümumi olaraq sualların səviyyəsi belədir. Düşünürəm ki, çox fikir bildirməyə ehtiyac yoxdur. Sadəcə maraqlıdır ki, siz necə yazmışsınız? Sınavlarımızı işləyən şagirdlərin sınavlarımız yaxşı təsir edeyim mi?
effekt olurmu? Bu haqda da fikirlərinizi bildirin ki, digər yoldaşlar da, izlənməyən uşaqlar da öyrənsinlər, faydalansınlar. Videonu çox uzatmayacağım. Sınavlarımız davam edəcək, növbəti günlərdən sınavlarımız davam edəcək. Bu qədər. Fikirlərinizi mütləq gözləyirəm, rəy bölməsinə qeyd edin. Telegram kanalının WhatsApp qrupunun linkləri rəy bölməsində olacaq. Keçid edin, qoşulun əvvəlki sınavları mütləq işləyin. Baxın uşaqlar, mütləq işləyin. Yəni, bundan ötürü sizdən heç kim ödəniş almır, tamamilə ödənişsizdir. Mütləq şəkildə işləyin və 20-27 aprel, bir də ki, keçən ilin səhvlərімizə may ayında olacaq onların imtahanı. Və yaxud da deyirlər ki, 27 apreldə olacaq, onu dəqiq bilmirəm. O haqda da məlumat paylaşacağım. Əvvəlki il məzunları da bu sınavları mütləq işləsinlər. Əmin olun uşaqlar, belə olacaq, nəticənizə belə təsir edəcək, nəticənizi qaldıracaq. Yəni 15-16 yazırdınsa, 20 dənə yazırsın, asanlığında 20 dənə yazırsın. Bu qədər uşaqlar, növbəti sınav izahımızda görüşənədək. Sağ olun.